Terrorizmə qarşı mübarizə hər bir ölkə üçün əsas siyasi istiqamətlərdən biri olduğu kimi hazırda Azərbaycan da öz ərazi bütövlüyünün qorunması, eyni zamanda ölkə daxili və beynəlxalq dərəcədə terrorizmə qarşı mübarizə aparan ölkələr sırasında yer alır. Ölkənin həm daxili, həm də beynəlxalq təhlükəsizliyini təmin etmək, onun vətəndaşına qarşı hər hansı təhdid və terror hadisəsinin qarşısını almaq üçün terrora və terror qruplaşmalarına qarşı atılan addım dünyanın istənilən ölkəsində yenidir. Terrorizmə qarşı mübarizə. Azərbaycan və Ermənistan sərhədlərinin delimitasiya və demarkasiya prosesinin hazırlıqların getdiyi bir vaxtda Azərbaycanın suveren ərazisi olan Qarabağda ermənilər tərəfindən törədilən silsilə terror və təxribat əməllərinin törədilməsi, Azərbaycan tərəfinin sərt addımlar atması, Qarabağda yenidən antiterror əməliyyatların keçirilməsini qasırmaz edir. Siyasi şərhçi Elçin Mirzəbəli deyir ki, dünyanın bir neçə ölkəsi terror hadisələrini önləmək, terror hadisələrini törədən şəxslərə qarşı tədbirlər görmək üçün öz hərbi doktrinalarına və qanunvericiliklərində bəzi məqamlara yer ayırıblar. Buna bağlı ilk addım İsrail dövləti tərəfindən atılıb, daha sonra eyni məqamlar Birləşmiş Ştatların da müvafiq qanunvericilik aktlarında var. Rusiya da belə bir qanun qəbul edib və 2014-cü ildə qardaş Türkiyədə Türkiye Böyük Millet Meclisi'nde məhz bu meseleye bakarak müvafiq bir kanun kabul etmişti ve buna esasen Türkiye ülke sərhədlərindən kənarda Irak'ta, Suriye'de antiterror əməliyyatları keçirir ve öz ərazi bütövlüyünə təhdid yaradan eyni zamanda Türkiye ərazisində terrorları törətmiş şəxslərin zərərsizləşdirilməsi istiqamətində müvafiq addımlar atır. Hər bir ölkənin ərazi bütövlüyünə təhdid yaradan hallara qarşı mübarizə aparması, hərbi əməliyyatlar keçirmə hüququ BMT nizamnaməsində də öz əksini tapır. Elçin Mirzəbəyli bildirir ki, Azərbaycan tək başına və kollektiv özünü müdafiə hüququndan istifadə etməklə həm hərbi doktrinasına, eləcə də qanunverici aktlarına müvafiq dəyişikliyi edə bilər. Şübhəsiz Azərbaycan ərazilərində həyata keçirilən bütün hərbi əməliyyatlar Azərbaycan tərəfindən gerçəkləşdirilə bilər. Bunun üçün hər hansı bir xüsusi qanunvericilik aktlarının qəbul olmasına ehtiyac yoxdur. Bu ailə söhbət Ermənistandan getmir təkcə. Yaxud Azərbaycanda hərbi cinayətlər törətmiş, müharibə cinayətləri törətmiş hər hansı bir şəxs, hansısa başqa bir ölkədə gizlənərsə, onun da aşağılanaraq ortaya çıxarılması və həbs edilməsi, gözaltına alınması, əgər müqavimət göstərərsə, zərərsizləşdirilməsi istiqamətində müvafiq addımların atılmasına ehtiyac var. Millət vəkili Arzu Nağıyev də ərazi bütövlüyümüzün bərpa edilməsindən sonra ermənilərin Azərbaycan ərazilərində törətdikləri terror aktlarının qarşısının vaxtında alınması yolunu ordumuz tərəfindən antiterror əməliyyatların keçirilməsində görür. Bu prosesləri bir siyasətə çevirirlər. Məlumdur ki, yani bu ayın 20-si yaxınlaşdıqca, bu seçkilər, növbədən kənar seçkilər yaxınlaşdıqca bu təxribatlar davam edəcək. Hər bir təxribatın qarşısı alınmadıqca bunlar bir addım atır. Ümumiyyətlə, dünya praktikasında da belədir. İstər Türkiyə, istər Amerika Birləşmiş Ştatları, istər NATO qoşunları. Yəni, əgər terrorun qarşısı alınmırsa, bu terror böyük fəlakətlərə gətirib çıxarır və antiterror əməliyyatları keçirmək labid olur. Ərazi bizimdir. Heç bir beynəlxalq qanun və qaydanın normaları pozmuruq və hər bir təxribata qarşı, hər bir terrora qarşı antiterror əməliyyatı keçirmək bizim haqqımızdır. Qeyd et ki, hazırda Azərbaycan Respublikasının Baş Prokurorluğu istər birinci, istərsə də ikinci Qarabağ müharibəsi zamanı əli yüzlərlə Azərbaycanın qanına batmış, müharibə cinayətləri törətmiş, onlarla erməni terrorçusunu beynəlxalq axtarışa verib. Rəşad Vəkiloğlu, İbrahim Orucov, Space Xəbər.